Sumaqda Pakistan və Türkiyədən gətirilən yeni pambıq sortlarının yerli iqlimə uyğunlaşdırılması üçün sınaq işləri aparılır. Proqnozlar öz nəticəsini verərsə, bu sortların gələcəkdə daha geniş sahələrdə əkilməsi nəzərdə tutulur. Pakistandan 7, Türkiyədən isə 1 pambıq sortu Bitki mühafizəsi və texniki bitgilər elmi tədqiqat institutunun Samıx rayonunda yerləşən təcrübə sahəsində yerli iqlimə uyğunlaşdırmaq üçün əkilir. Bundan öncə həmin sortlar Ucar və Şirvanda əkilib. Əkin 2 üsulla aparılır və sonda nəticələr müqayisə ediləcək. Bizim məqsədimiz budur ki, nüvə enerjisi ilə və digər üsullardan istifadə etməklə Azərbaycanda pambıq istehsalı üzrə qabaqçı demək ki, torpaq, qida maddələri və su ilə bağlı qabaqçı kənd təsərrüfatı təcrübələrinin gücləndirilməsi dair həyata keçirilir. Yəni bizim torpaq iqlim şəraitimizə uyğunlaşmasından burda söhbət gedir və həmen tətbiq olunan bizim pambıq sortlarımızla müqayisəli ə, şəkildə aparılacaqdır. Əkin sahəsi tam aqrotexniki qaydada hazırlanıb, sahə təmizlənib, mineral gübrələr səpilib, şum aparılıb. Səpin zamanı cərgə arası məsafə 90 sm, bitki arası məsafə isə 10 sm götürülüb. Toxumların səpinə yararlılığı zavotda həmin toxumlar fungisidlər və ə, mineral maddələrlə, yəni mikroelementlərlə dərmanlandıqdan sonra buraya köçürülmüşdür və necə deyirlər, litsizləşdirilmiş toxumlarla bu günkü tədqiqatımızı aparırıq. Təqribən ümumiyyətlə ə, xırda variantlar da aparılsa da təqiqatda səpinin olması 18-20 kq arasında götürülür. Yəni bu 18-20 kq arasında olan hektara variantlara çevrilib, variantlarda həmin təqiqatımız davam etdiriləcək. İlkin olaraq hər hektar üçün 50-55 sentner məhsul gözlənir. Ümumilikdə respublikada 12 pambıq sortu var. Ötən il ölkə üzrə məhsuldarlıq 31 çetnər olub. Elnur Vahidovlo, Ceyhun Erbursoğlu, Samur